Yevlax rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz zövqiyyəsində şübhəli bilinən şəhər sakini. Əvvəllər məhkum olunmuş Qarayev saxlanılıb. Şəxs axtarış zamanı ondan metamfetamin, yaşadığı evə baxış zamanı oradan 1 kilograma yaxın marihuana, 295 qramdan artıq tiryək və 94 qrama yaxın metamfetamin aşkar edilərək götürülüb. Tərtər polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində isə Xoruzlu kənd sakini Alışovun yaşadığı evə baxış keçirilib. Oradan 1 kilogram 848 qrama yaxın marihuana aşkar edilərək götürülüb.